hökumət məsləhət birizə qoy artırsın. Siz istifadə edirsiniz ictimai nəqliyyatdan? Dər, hökumət. Bəs gediş haqqının artırılması sizin büdcənizə təsir edə bilməz? Mən büdcəmə heç vaxt təsir edəməz. 30 qəpik, 20 qəpik edin də qaldırıb 30 qəpik edirlər. Yəni, əslində imkan da yoxdur. Çox da yəni, tələbələrə də da yaxşı olmaz, 50 qəpik olmaz. Mənim də eyni düşüncədəyim, yəni, fikrim mənfidir. Yəni, o, dediyi kimi 20 qəpik idi, 30 qəpik olub, indi 50 qəpik eləsələr 2 qat qalxmış olur. O da tək tələbəyə yox, hər kəs üçün ziyandır. Yəni. Maddi cəhətdən onsuz vəziyyət kritikdir. Ona görə mənfidir yəni düşüncə. Bu verilən pensiyalarda düzdür, artım var hər kvartalda, hər ildə, ancaq bazarda qiymətlər də qalxılır. Bu gündə karantin hələ davam olunur, çox güman biraz da ilin axırınacaq. Bu anda qaldırılması, avtobuslarda gediş haqqını, metroda gediş haqqı qaldırılması əhalinin arasında səbəb ola bilərdi. Ona görə buna ehtiyac yoxdur. Bilirsiniz ki, metroya da, avtobuslara da xeyli yeni avtobuslar, metroya da vəsait ayrı. Ona görə bir mənalı mənə elə gəlir ki, əhalinin böyük hissəsinin ürəyindən keçən sözləri mən deyirəm. Faiz gəlir, tələbələrimiz gələcək, onların imkanı olmayacaq ki, gündə neçə dəfə yol pulu versin. Ona görə mən sayıram ki, qaldırılmasa daha yaxşıdır. Yəni, uyğun, məqsədə uyğun olmaz qalxmağa. Maaş artmır, pensiya artmır. Onlar niyə qalxır? Gələk, hər şey qalxsın ki, o da qalxsın da. Cəmaat valla elə gücünlə dolanır, valla. Nə deyim? Heç kəs razı olmaz. Kimdən soruşsun, heç kəs razı olmaz. Hələ 30-a elə hamı danışır, valla. Cəmaat işləmir, plus da marşrutları da qaldırmaqları vabşı məncə yaxşı olmaz, təbii ki, heç yaxşı olmaz. Çünki ondan qabaq da artım olmuşdu, 30 qəpik olmuşdu. İnsanlara, elə biri də mənə çox çətin idi. Yəni 50 qəpik olsa vabşı çətin olar. Belə bu qərarı tez vermək də olmaz. Hər tərəfli fikirləşməyi düşünmək lazımdır. Əgər dövlətimiz, bizim millət vəkillərimiz buna razıdırlarsa, ziyalarımız razıdırlarsa, biz adı vətəndaşlar razılaşmalıyıq da. Yəqin ki, elə məsləhət edirlər, mən bilmərəm elə şeyləri, qızım. Bu sizin büdcənizə təsir edə bilməyəcək? Bilir, hamı eləyə bilir, 50 qəpik çox bahadır. Baha ola bilər, cəmaat indi hamı işə gedir, gəlir, nə deyim? Onu fikirləşəndə kim fikirləşirsə, düz fikirləşmir. O elə tək elə, o elə azıca fikir kimi qalsın. Yox, o cəmaata çox pis təsir edir. Mən şəxsən razı deyiləm. İndi özü də cəmaatın vəziyyəti qabaqçı kimi deyil, qabaqçıdan baxanda cəmaatın vəziyyəti deyil, o qədər yaxşı deyil. Nəqliyyatdan da əksər adamlar istifadə edir, ictimai nəqliyyatdan. Yox, qiymətin qalmağına mən razı deyiləm. Heç məsləhət görmürəm ki, elə bir fikirə düşsünlər. Düzgün deyil. 30 köpük yaxşıdır. Elə 50 köpük cəmaat ayağa qalxır. Nə razılıq eləyir. Düzgün deyil axı.